hamımız saya qarışıb, düşmüşük çaya qarışıb. Kötü, daş, qaya qarışıq, aparır axın, gedirəm. Tale ilə didişdir bu. Əcəb çətin bəd işdir bu. Görün necə gedişdir bu. Arxadan baxın, gedirəm. Ürəyim sözün dedisə, dedi acısın yedisə. Kəsirim kəmim nədirsə, başıma qaxın, gedirəm. Əldə biraz üz ağlığı, biraz əməl, söz ağlığı. Yerə girsin bu sağlığı, əcələ yaxın gedirəm.